hara gedirik? Könül xanım gəlir. Könül xanım gələ gedir, çünki söz vermişdim ki, gələcəm. Doğuş bəy ilə birlikdə gəldim. Doğuş bəy, sizə təşəkkür edirik ki, bizi yalnız qoydunuz. Tarif. Allahım sizə can sağlığı versin. Amin. Allahım sizə 2018-ci ildə elə möcüzələr göstərsin ki, o acılarınız hamısı bu ildə qalsın. Sabah mən istəyirəm ki, yeni bir günə başlayanda mənə zəng edib deyəsiniz ki, möcüzə baş verdi, hər şey bitti. İnşallah. Bu da hələ ki, belə deyim də, məskunlaşdığım evdir. Mehmanxanım verdi, evə köçəsiz inşallah. Mehmanxanım verdi, evə. İstəyirəm ki, bu 2014-dən başladı da. 14, 15, 16, 17 da çıxsın, 18-i gördüm ora. İnşallah. Sizi o evdə biz belə ziyarət edək. Estağfirullah. Qonaq gələrsiniz. Qəşəng, çox rahat evdir. Qəşəh möbellərlə, dünən də dedim, möbellərlə bir yerdə pərdəsi, stolu, stulu, xalacını, xuna möbeli, yataq dəsti, qonaq dəsti. Xalacını qıda doldurublar görürüm. Sağ olsunlar, var olsunlar. Allah canlarını sağ etsin. Sənət adamına böyük diqqətdir, böyük qayğıdır. Xoşqədəm xanım, Mehriban xanım həmişə. Sənət adamlarına xüsusi diqqət ayırır. Oturduğum yer oradır, şqafın yanı. Oradan həftən 5-i gəldi, axşam 6 oldu din xoçulur. Niyə? Hə, 6 bazar xoşqədən xanım yoxdur. Mən nəyə baxım? Həftən, ay uşaqlar, bir həftən necəsidir biri. Keçirim Xəzərə. Ötürməyim. Deyirəm ki, tək siz deyilsiniz, dünyanın müxtəlif ölkələrində inanın mənə ki, mənə həm Instagram səhifəmdə, həm bizim YouTube səhifəmizdə yazırlar. Xoşqədəm xanım, biz darıxırıq 6 bazar. 6 bazar tez bitsin, 6 bazar tez bitsin. Amma bunu sizdən də eşitmək məni çox sevindir. İnanın ki, tə ki, problemlər olmasın, problemləri çəkməyək. Amin. Gəlinin yoxa çıxmaq adı yazılmaq üçün. Böyük maraqla baxıram ki, ilahi yarabbi, sağ salamat çıxsın. Çinare. Çinare. İlahi yarabbi, ahardan gəlir, gəlsin, sağ salamat səsi gəlsin. İnşallah. Ağzı mutludur. Verlisin ağırı, yaxşı olsun. Çinarda direyə qabağa ağlamalı dalışın. Könül xanım, siz çox ağır günlər arxada qoydunuz. Sağ ol. Çünki bir-birin ardınca evinizdən ağır itkilər oldu. Bəli. Arxasınca özünüzün xəstəliyiniz, övladınızın problemləri, siz güclü bir qadınsınız. Hər şey insan üçündür. Evet. Xəstəlik də insan üçündür. Kədər də, toy da, hər şey. Üçündür. Rəna xanım var, həkimim. Həmişə mən yoxlayanda deyir ki, sən niyə qış qırmırsan? Deyirəm, niyə deyir ağrıdan? Sənin yerində mən olsam, bağıra-bağıra gəzərəm. Deyirəm, fikirləşirəm ki, xəstəyəm, tək can ağlayır onda. Mən tüklə qış qırmıram. Olan şeydir, olan da keçərdə. Əsas, olan ruhumuz xəstələnməsin, duyğularımız xəstələnməsin, əqidəmiz xəstələnməsin, ləyaqətimiz xəstələnməsin. Can nədir? Can xəstələnər də sağalar da. Nə qədər dayıcam? Bax, bu qədər çətinliyi, bu qədər. Əzaplı bir yol, necə keçdiniz tək başına, problemlərinizi çox adama bildirmədiniz? Bildirməmişəm, ağlamağı da sevən adamı görəm. Necə keçdiniz bu şeyi, necə keçdiniz? Bu otaqda,
bax, bu otaqda təsadüfən o bir otağa keçirəm mən. Mənim, gəlin, qəfil gizlin çəksəniz, bu otaqdan mətbaxın işimi həmişə yanır. Səhər açılmasa, gün doğmasa, belə deyək, həyətdə bir maşın işə düşməsə, bir insan səsi gəlməsə, mən yata bilmirəm. Ağırdır, həyəcan, qorxu, təlaş. Ölümlə də qorxmuram, əstəğfirullah. Bir gün gəlmişik, tamamı var hər şeyin. Harada nədir? Hamı qonaqdır. Niyə görə? Kazıma görə narahat oluram, narahat olanda. Bu gecə iki dənə təcili yardım gəlib mənə bu gecə. Şəkərimlə təzikim qalxmışdır. Dedim, indi ölürəm. Allah eləməsin. Ölən də çıxıb gedir yerindən. Kalidordaydım. Getdim. Əyildim, Kazımın özünə çata bilmədim, ayaqlarına çatdım, ayaqların altından öpdüm, arada çöktüm, oxladım, dedim, indi ölürəm, ölmədim, Allah yaşadır, Kazıma xatir yaşadır. Ölümə də gəlirsən hələ, kişinin toyu var. İnşallah. Danışırsınız, kövrəlirsiniz, amma ölümü də, xəstəliyi də, hamısını rədd edən bir güclü bir his də var. Müvəqqətdir də hər şey. Gəzə bilmirdim. Əllərim də, ayaqlarım da tutulmuş düşdürdə sağlıq. Hərəkətsizlikdən üzr istəyirəm. Pastildə, evi də istəyirliklər, həkim deyib soyuq olmaz. Kürəm açılmışdı, yaraydı. Sonra gəldi nitqim bağlandı. Əlim ayağım açıldı, nitqim bağlandı. Ayağım əlim tutulanda dilimlə eləmişəm, həmişə də. Dilim də tutulanda ürəyim ilə Allahıma şükür eləmişəm. Kazımın xəstəliyi biraz məni. Şirin bala. Bala, bəla, belədir də. Məni də ağlatdır. Ağlamayım. Ağlama. Kazım Tretto sindromundan əziyyət çəkir. Ona qətiyyən stres, əsəb, sinir, qorxu, həyəcan olmaz. Ona görə bəzən elə hallarım olur, gizlədə bilmirəm də, o hal gələndə stresin halı gəlir. Həyəcan, qorxu, birdən yerimi dəyişib burada oturan da, deyir ki, ana, maşallah, maşallah, yaxşısan, bir ana, yerini dəyişimsən. Görün, nəyə sevinir uşaq? Əsaslıq da birinci xəstəlikdir. Kökü oradan başlayır. Həssas oldunsa, lori dildə deyim, evin yıxıldı, getdin. Bu da həssasdır, çox. Bax, yaxınlarınız necə bir məsələdə, bu çətin günlərinizdə yaxınlarınız sizə dəstək oldu mu, Könül xanım? Çətin günlərinizdə yaxınlarınız sizə dəstək oldu mu, Könül xanım? Hamısı mənəvi yanımda olublar. Belə deyim ki, həmişə hamısını mən maliyyələşdirmişəm. Nəslin maliyyə naziri olmuşam. Doqquz uşaq oxutmuşam.
Bax, Könül xanım, bəlkə elə buna görə də gec ailə qurdunuz. Ailənin, nəslin maliyyə naziri oldunuz. Bütün günü pul qazanmaq düşündünüz, bunları ərə verin, bunları oxudun. Bir də baxdın ki, 39 yaşım var. Həmişə təliblər ki, ailə qurdun. Öldürürdülər məni. Amma mən uşaqlara ömrümü həsr elədim. Allah qaldı fikrim. Həst elədim, çünki gördüm ki, bunlar da valideynləri kimi, bacı-qardaşlarım kimi ali təhsil ala bilməyəcəklər, oxuya bilməyəcəklər. Nə qədər toylara gedirəm, nə qədər canımda can var, həm qoydular oxudum, hamısını oxudum da, bir vaxtı baxdım, yaş 39. Hə. Özüm sevib evlənmişəm, həyatımda bir dənə oğlan sevmişəm, o da həyat yoldaşımı sevmişəm. İndi də sevirəm, ölənə kimi də onu sevəcəm. Yaşamırıq bir yer. Ay yox, kişiyar vaxtlarsın, dayıqar şəhərəm xanımla. Mən nə tədiyim, amma arvadlıq eləyə bilmirəm axı. Yaxşı oğlandı. Əla oğlandı, ləyaqətli insandı, heç dilindən bir damcı da inciməmişəm. Demişəm ki, həyatımı qur yaşa, mən... Nə vaxt siz xəstələndən də ayrıldı? Yox, biraz əvvəldə. Mən xəstələnsəydim, onda məni qoyub getməzdi. Gəlib, balasıyla həmişə. Məşğul olur, maraqlanır. Kazım da çox sevir yəqin atasını. Kazım atası ilə nəfəs alır. Həyatdır, Xoşqədəm xanım. Talihdir, hər yer bir cür nəsib olur. Amma çox az yaşadı səhə bir yerdə. Akinoda deyir, 6 ay yaşadı, bəs deyil azad. Olana bərəkə. Ay, Könül xanım, həqiqətən yəni, siz bu günləri danışırsınız, bu qədər ağrılarla, bax, burada əyləşmişsiniz, bu qədər ağrılarla, yenə də o yumor hissinizlə sizi izləyəcək insanlara belə, bilirsiniz necə, pozitiv enerji verirsiniz. Yaxşıdır hər şey. Gözəl dövlətdə yaşayırıq, Xoşqədəm xanım. İnsanlar bəzən gücünü itirəndə, vəzifədəki vəzifəsini itirəndə, pul gətirən pulunu itirəndə dostların sayı az olur. Sizdə belə bir şey olmaz. Azalmadı dostlarınızın sayı. Amma səmimi. Çünki Xoşqədəmdən ancaq səmimi danışmaq lazımdır. Səmimi danışaq. Ümumiyyətlə, mən çox insanlara yaxın getmirəm. Heç kimi də özümə son dərəcə yaxın buraxmıram. Mənim yaşantımda, həyat yaşantımda millimetrovkalar söhbəti var, oradan o yana keçə bilməzsən. Sərhəddə dolanmışam hamıyla, sərhəddə saxlamışam. Deyim ki, dostum da olmayıb mənim. Yaxın bildiyim insanlar olub, var. Bu yaxında yaxşı bir söz oxudum. Statuslarda yazılmışdı ki, bəzən lap yaxından görmək üçün yaxına getmək yox, biraz geri çəkilmək lazımdır. Könül xanım, bilmirəm siz fikir vermişsiniz ya yox. İnsanı sevməyənlər daha çox onların pis günündə istəyirlər üzə çıxsınlar. Sevincli günündə sanki heç kəs yoxdur. Siz bunu hiss etməmişsiniz? İnsanın sevincinə şərik olmaq çox çətin məsələdir. Mən bir qardaşım var, Nasir qardaşım. Kəmişə deyir ki, ay könül deyir, insanın sevincinə sevinən insan azdır. Kədəri ilə kədərlənməyə nə var ki?
Bəli. Çətin peşədə kiminsə uğuruna sevinəsən, nə qoydan ürək sahib olasan. Ki, başqasının sevincinə sevinə biləsən. Onun özünün sevincinin heç olmasa yarısı qədər sevinəsən. O da indiki zəmanədə çox az. İndi bəzən olur, var, şükür kələb var, amma təhdədir. Geri qayıtsa Könül xanım nələri dəyişər həyatında, əgər sizə o şans verirsən? Heç nəyi dəyişmərəm. Yaşadığım həyatdan çox məmnunam. Kazımın gecən ayın 13-ü bir yaşını eləmişdim. Əhd eləmişdim ki, Allah mənə ömür versə, 10 yaşında qeyd eləyəcəm toyla. 10 yaşda keçən ayın 17-si oldu. Allah qismət eləsin. Mən əhdim idi, sələ qayıs almaq, boynun qucaqlamaq, and eləmişəm. Qismət olacaq, 27-də də şüşünün 20 yaşı olur. Həmat günü olur, həmat böyük toy. İnşallah olacaq. Təşəkkür edirəm. Bu dəfə məni çağırmamısınız? Toya çağırmayın, artıq xayiş edirəm. Kazımın da gözü başı qaynayır. Qorxuram da sorun da qalmıyam. Ha? Ay Doğuş bəy. 18-dinə gəldin mi, bəncə aparaq gitsin. Salam qutardı cəhətdə. Türkiyədən müğənni qonağım da var. Doğuş bəy oxuyacaq. Salam. Sevə-sevə. İnşallah. İnşallah. Dört gözlə bəkliyorum. İnşallah. Allah can sağlığı versin. Bu palazı qaldırsaz, tırmaq yerləri var. Kazım əziyyət çəkəndə, xəstəlik bərkiyəndə, bax, bu divarın hər yerində mən baş yerlərimin izləri var bəlkə də. Başımı divardan divara çırpırdım. Dedim, ilahi. Həmişə deyirdim ki, Kazımı mənsiz qoyma. İndi səndən istəyirəm, mən canımı alıb, onu yaşadacaqsamsa al canımı. Elə deyirdim. Şükür, əlhəmdillah bu günlərə. Hər şey yaxşıdır. Hər şey qaydasındadır, həmişə şükürə durmuşam, bugün də şükürə dururam, dualarda yaşamaq gözəl hissdir. Hansı mahnınızı oxuyanda sanki bütün həyatınız gözünüzün önünə gəlir, sanki öz həyatınızı yaşayırsınız, öz həyatınızı oxuyursunuz? Gecələr oxuyuram, quş təkücür xəyalım, hardan hara gecələr. Mən həsəd aparırım yatanlara gecəm. Quşdə qıçan xəyalım, hardan hara gecələr. Mən həsəd aparırım yatanlara gecəm. Hay Allah, axşam tərəf olanda İçinə bir sızıltı doldu. Deyirəm, yenə əllər ayaqlar çəkildi. Hər yer bağlandı, insanlar getdi. Həyat durdu. Bir həyəcan, bir qorxu, bir təlaş bax verir içində. Ay Allah, yenə də gəlir üstünə. Gündüzün vaxtını yaran gecələr. Elə bir cənnatda durub gəstimə, ağlı vuruşumu alan gecələr. Məni mənliyimdən aparıb gedir, ömrümü gününü qoparıb gedir. Yaş üstə yaş boyu çatarak gedir, yaxıb ürəyini saran gecələr. Bir də var deyir, mən balamı gülələrə yaxdırıb, ağlayıram. Yatıram gecədə. Balanı gülə-gülə, oxşada-oxşada, əyləndirə-əyləndirə, öpə-öpə, qoxluya-qoxluya, yatdırıb, gecədən bu da gəl oxarım. Gülləri dolayır, boynuma sayan gecələr, boynuma sayan gecələr. Mənim sevdaşımsın,
gecələr ürəyimdə səhəri neçə həsrəti vardı İntizarlarımda gecə huzur Gece huzur Geceler, geceler yatağa